Azal 346,9 milyon dollara yeni təyyarə alıb. Təyyarə hökumət nəqliyyatı üçündür. Bu barədə iqtisadçı alim ADR hərəkatının sədri Qubad İbadoğlu öz Facebook profilində yazıb. Sitat: Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti yaxın vaxtlarda Boeing 777-200 təyyarəsini Bakıya gətirəcək. VIP hökumət nəqliyyatı üçün dizayn edilən təyyarədən Boeing şirkəti indiyə qədər 59 ədəd istehsal edib. Bu təyyarənin alınması üçün Azal 346 milyon 900 min ABŞ dolları və ya 589 milyon 730 min manat ödəyib. Bu vəsait gələn il ölkə üzrə ödəniləcək bütün növ müavinət və sosial yardımlara ayrılan vəsaitə bərabər bir illik el büdcəsindən 3 dəfədən, bir illik ətraf mühitin mühafizəsi xərclərindən 2 dəfədən də çoxdur. Bu vəsaitlə hazırda kənd yerlərində yaşayan 0-17 yaşlı uşaqlara hər birinə bir il ərzində hər ay 95 manat 90 qəpik müavinət ödəmək olardı. Bu təyyarə Azərbaycan prezidentinin və birinci vitse prezidentin xidməti istifadəsi üçün nəzərdə tutulub.